Şuşa'ya ezamiyetle bağlı. Bakın, bir defa yazmıştım. Size de demiştim. Haradasa bir ay bundan qabaq elan verirler. Turist elanı, turist elanı. Görün ne kadar acınacaqlıdır. İşğaldan azad edilmiş torpaqlara 200 manatdan turist səfərləri təşkil olunur. Bu sözləri Kanal 13-ə müsahibəsində Milli Mədəniyyətin Təbliği İctimai Birliyinin rəhbəri Jalə Cəfərova deyib. Jalə xanım 30 ildir torpaq həsrətində olan vətəndaşlarımızın niyə görə pulsuz səfərlərinin təşkil olunmadığını deyir. Bu sahədə də kimlərsə ciblərini doldurur. Burada konkret gönümüzü soyurlar deyə Jalə Cəfərova əlavə edib. Adamın biri 200 manata filan yumuşak avtobuslar sizi Ağdam'a aparacak, getirecek. Başa düşmedim. Mən ölkəmdə deməli turist kimi gedib gəlməliyəm də belə çıxır. Nə qədər gülüşsəm məni 30 il mənim torpağım işğalda qalıb. İndi də Ağdam'da onsuz da baxmağa da heç nə yoxdur. Amma bu günləri Ağdam deyib həsrətlə gözünü yumulan insanlar var. Niyə siz bunları parasız, zasız elə imkan verir öz maşınları ilə getsinlər. Və yaxud da ki, nə olar elə bunları aparasız, gətirəsiz. Buradan da bir gəlir. Baxın, buradan da ciblərini açıblar. Buradan da bir qazanç məqsədi ilə gönlümüzü soyurlar. Bunun başqa adı yoxdur. Və açırıq Facebook'u. Son 15-20 gündə əsasən bir adam Şuşaya nə qədər gedib selfie çəkdirərmiş. Və ən dəhşətlisi nədir? O adamları tanıyıram, bilirəm. Özə çox gözəl tanıyıram, bilirəm. Biz tədbirlərdə masa dəyirmi masalarda, məsələn, deyək ki, bu təvəzzükarlardan çox-çox uzaqda olsa, məcburam Rüfət bəy, mən bunu deyəm. Deyək ki, Jalə xanım getdi fevralın 26-sında, Xocalı soyqırımı günü bir çamadan bukletlə, deyək ki, Xocalı soyqırımının vəhşilikləri ilə bağlı bukletlər aparır. Təbrizdə tək başına Xocalı soyqırımını keçirdir. Fars tələbələri yığır ora, yalvarır ki, gedin bunu dünyaya anladın. Qaydanda da burada onu mən göstərəndə, həmin o adamlar ki mənə deyirdi, sənin başın xarabdır, bax belə də, üzr istəyirəm bu ifadəni deməliyəm. Sənin başın qrijadır, sən gözləyirdin ki, səni orada mollalar tutsun, salsın, türmiyə, nə bilinə, əşi Xocalıdır da, alınanda alınacaq da, heç öz... Milli Məclisimizdə Xocalı soyqırımı tanınmayıb deyən insanlar bu günləri gedib Jalə görəndə ki, onlar selfie çəkdirirlər. İki gündən bir bayrağı belə, bilirsiniz, buna deyirlər şüvən patriotlar yox, şüvən, vətən şüvənlər. Başqa adı yoxdur bunun. İstər istəməz gərginləşirsən, istər istəməz belə deyək də, o ifadələri istəmirəm, sizin möhtəbər kanalınızdan belə deyək səsləndirəm. Və kim təşkil edir bu səfərləri? Bir adam 4 dəfə, 5 dəfə gedir, nəyə görə gedirsən? Bax, nəyə görə gedirsən? Selfie çəkdirməyəmi? Yəni, belə mən gəldiyim qənaət bu olur ki, bəli, buradan da kimlərsə qazanc eləyir,